Arvadımı kimin zəhərlədiyini bilirəm. Cavabı görəcəksiniz. Ukrayna Müdafiə Nazirliyinin Baş Kəşfiyyat İdarəsinin rəisi Kiril Budanov arvadı Maryanna-nı kimin zəhərlədiyini bildiyini deyib. Axaraz xəbər verir ki, o bu barədə Fransanın Liberation nəşrə müsahibəsində danışıb. Həyat yoldaşım özünü indi daha yaxşı hiss edir. Mən artıq bir çox sui-qəsd cəhətlərindən sağ çıxmışam və yəqin ki, hələ də sağ olacağam. Düşünürəm ki, yaxın gələcəkdə siz Rusiya ərazisində cavab tədbirləri görəcəksiniz və bunu hamı başa düşəcək o vurğulayıb. Qeyd edə 2023-cü ilin noyabrında Ukrayna kəşfiyyatının rəhbərinin həyat yoldaşı Maryanna Budanova ağır metallarla zəhərlənmişdi. Zəhərlənmədən sonra şöbədə əlavə təhlükəsizlik tədbirləri görülüb.